Kardeşler. Elhamdülillah, nahmeduhu ve nestaînuhu ve nestağfiruh. Na'ûzu billahi min şurûri enfüsinâ ve min seyyiâti a'mâlinâ. Men yehdihillahu fela mudille leh ve men yudlil fela hâdiye leh. Eşhedü en la ilâhe illallah vahdehu la şerîke leh ve eşhedü enne Muhammeden abduhu ve resûlüh. Rabbi şrah li sadri ve yessir li emri ve ahlul 'uqdeten min lisânî yefkahu kavli. Emmâ ba'd. Necə ki kardeşler, yani hamıya məlumdur ki, yani qonşu ölkədə, qardaş ölkədə böyük zəlzələlər baş verib. Allah Azze ve Celle orada əziyyət çəkən bütün müsəlmanlara yardım eləsin. Və Allah öz rəhməti ilə onlara rəhm eləsin, lütf eləsin. O müsəlmanlar ki orada əziyyət çəkir, Allah Azze ve Celle onları öz lütfü ilə, rəhməti ilə onları yəni fərəhə çıxartsın. Yəni afiyətə çıxartsın. Həqiqətən bu böyük hüzün. Yəni zəlzələnin olub dağılması, uşaqların yəni insanların altında qalması həqiqətən belə bir bəladır ki, onu yaşayan bilər. Yəni yaşamayan qıraqdan deyir ki, falan yerdə zəlzələ olub. Təsəvvür elə ki, ev dağılır. Ailə üzvləri vəfat edir. Allah qorusun yəni. Hər kəs öz özündə bir anlıq düşünsə, görər ki, nə dərəcədə ağır bir şeydir. Nə qədər ağır bir şeydir. Ona görə istəyərdim ki, bununla bağlı bir mövzu eləyək. Hətta bəlkə də kiməsə səbəb olar. Çünki necə ki alimlər buyurur, həqiqətən Allah Azze ve Celle həkimdir. Yəni öz qədərində və qadasında. Necə ki o, yəni öz şəriətində və əmrlərində Allah da həkimdir. Həkim nə deməkdir? Hikmət sahibi. Yəni elə bir şey yoxdur ki, o hikmətlə baş verməsin. Ve huve subhanahu yakhluqu ma yasha'a min al-ayat. Allah azze ve celle istediği ayetleri yaradır. Ayetler ne demektir? Əlamətlər, möcüzələr. Yani ve yuqaddiruh ve onları təqdir edir nə üçün? Təxvifən li-ibadihi. Öz qullarını qorxutmaq üçün. Öz qullarını çəkindirmək üçün. Öz qullarını ayırtmaq üçün. Ve təzkiran lahum bima yecbu alayhim min haqqihi. Onlara xatırladır ki, ey insanlar, sizin üzərinizdə yəni Allahın müəyyən haqqları var. Onlar yerinə yetməlidir. Yəni o haqqlar tapdalananda, o haqqlar yəni insanlar tərəfindən əməl olunmayanda bax belə ayətlər gəlir. Yəni insanlar xəbərdar olsun deyə. Və təhziran lahum minəş-şirki və müxalifəti əmrihi və irtikabi nəhyihi. Və onları çəkindirir şirkdən. Necə ki şirk bağışlanmayan günahdır. Və həmçinin özünün əmrinə müxalif olmaqdan və qadağalarından, yəni pozulmasından insanları çəkindirir. Necə ki Allah Azze ve Celle buyurur, diqqət elə həqiqətən ayələrdə, Allah Taala çoxlu ayələr nazil edib bununla bağlı. Deyir ki Allah Azze ve Celle, "Əmə nursilu bil ayət illə təxvifə." Biz ayətlərimizi, bu əlamətləri, zəlzələləri, daşqınları, selləri, küləkləri qorxuzmaq üçün göndəririk. Ki insanlar bəlkə qorxalar. Və həmçinin Allah Azze ve Celle buyurur ki, sənurihim əyətinə fil əfaqi və fi anfusihim. Deyir ki, biz üfüqlərdə və həmçinin onların özlərində bəzi əlamətlər yəni göndərərik, göstərərik. Deyir ki, hətta yətəbəyyənə ləhum ənəhul haqq. Hətta deyir, onlara bəyan olsun ki, həqiqətən Allah haqqdır. Onun dini haqqdır. Onun əmirləri, qadağaları haqqdır. Əvələm yəkfi bi rabbikə ənəhu alə kulli şeyin şəhid. Sənin Rəbbin şahid deyilmi ki, o həqiqətən o hər şeyə, sənin Rəbbin kifayət etmirmi ki, o hər şeyə şahiddir. Fussilət surəsinin 53-cü ayəsi. Və həmçinin Allah Azze ve Celle buyurur ki, Quran-ı Kerimdə, قُلْ هُوَ الْقَادِرُ عَلَى أَنْ يَبْعَثَ عَلَيْكُمْ عَذَابًا مِنْ فَوْقِكُمْ وَمِنْ تَحْتَ أَرْجُلِكُمْ De ki, o Allah qadirdir sizə başınızın üstündən bəla verməyə və həmçinin ayağınızın altından bəla gətirməyə. Başınızın üstündən bəla göndərməyə və həmçinin ayağınızın altından bəlalar göndərməyə av yulbisakum şi'an və yuziqa ba'dakum ba'sa ba'din və yaxud da sizi dəstələr şəklində edən də odur ki, sizə bir-birinizin gücünü dadırsın. Bax, sizə bir-birinizin gücünü dadırsın. Ən'am surəsi 65-ci ayədə. Və Səhih Buxarədə, yəni Cəbir ibn Abdullahdan gələn hədisdə bu ayə nazil olanda Peyğəmbər sallallahu aleyhi ve sellem belə buyurur.
Yani Allah Azze ve Celle nazil edir ki قُلْ هُوَ الْقَادِرُ عَلَى اَنْ يَبْحَثَ عَلَيْكُمْ عَذَابًا مِنْ فَوْقِكُمْ. O gadirdi, o Allah ki gadirdi size yani göğden azap göndersin. Peygamber sallallahu aleyhi ve sellem burası nazil olan kimdir ki? اَعُوذُ بِوَجْهِكَ. Senin üzüne sığınırım. Yani korkur da azaptan. Dedi ki Allah'ım senin üzüne sığınırım. Allah'ın peygamberi günahı olmayan insan Allah'ım sana sığınırım. Korkur. Av min tahti arculikum veyahut ayağınızın altından bela gelmekten eminsiniz mi yani? Dedi ki Peygamber sallallahu aleyhi ve sellem euzu bi vecihke. Allah'ım senin üzüne sığınırım. Buhari rivayet edip 5. mücellet 193. hadis. Ve hemçinin Abu Şeyh Asbahani Mücahid'den rivayet edir ki bu ayet hakkında yani o Allah ki size başınızın üstünden azap gönderer. Yani deyir ki sayha şiddetli ses gönderer. Benim için taşlar yağdırar. Benim için küləklər gönderer. Fırtınalar gönderer. Ve min tahti arculikum yani hemçinin ayağınızın altından yani zelzeleler. Yani zelzeleler gönderer size. Ve la şekke enne ma hasala min az-zelazili fi hazihi al-ayami fi cihatin kesiratin huwa min cümletil ayati allati yukhawifu Allahu biha subhanahu ibadahu. Deyir ki şek yoktu ki bu vaxtlarda baş veren yani güclü zelzeleler aram aram baş veren zelzeleler tabii ki Allah Azze ve Celle'nin kullarını haberdar etmesine göredir. Ve kullu ma yuhaddisu fil vücudi min ezzelazil ve gayraha mimma yadurru l-ibad ve yusebbibu lehum enva'an min el-eze. Yani bu tabii ki bu zelzeleler insanlara müeyyen yani ziyanlar ve hemçinin müeyyen eziyet, növbe növ eziyetler verir. Ölüm, dağıntı, yani bazılarına hastalıklar, bazılarına korku. Yani təsəvvür edir ki, o elə bir dağıntıdır ki, altında qalan bilir və oradan çıxan bilir ki, onun halı necə olur. Onun halı necə olur orada. Yəni təsəvvür edir, düşür başına böyük piltələr. Və sonra Allah Azze ve Celle o insanı sağlam saxlayır öz lütfü ilə. Və kimisi vəfat edir. Və kimisi sağlam qalır. Və kimisi arada qalır, sıxıla-sıxıla, bəlkə də Allah bir neçə günlərdən sonra vəfat edir. Yəni təsəvvür edin, yəni çox dəhşətli bir şey. Və deyir ki, təbii ki, bunlar deyir, hamısı şirk səbəbi ilə, hamısı asiliklər səbəbi ilə, günahlar səbəbi ilə. Kəmə qaləllahu əzzə və cəl. Necə ki, Allah əzzə və cəl buyurur ki, O mə əsabəkum min musibətin fəbimə kəsəbət əydikum və yaqfan kəsir. Deyir ki, sizə baş verən musibətlər sizin əllərinizlə etdiyiniz günahlara görədir, hələ çoxsunu Allah bağışlayır. Çoxsunu Allah keçir. Və həmçinin Allah Azze ve Celle yani bu Şura surəsi 30-cu ayət. Həmçinin Allah Azze ve Celle buyurur ki: "O mə əsabəkə min həsənətin fəmin Allah." Əgər başına bir xeyir iş gələrsə, deyir ki, bil ki bu Allahdandır. "O mə əsabəkə min səyyətin fəmin nəfsik." Deyir ki, əgər sənə bir pis hadisə gələrsə, deyir ki, bil ki o sənin özündəndir. Nisa surəsi 79-cu ayət. Həmçinin Allah Azze ve Celle buyurur ki, keçmiş ümmətlər haqqında فَكُلًّا أَخَذْنَا بِذَنْبِهِ فَمِنْهُمْ مَنْ أَغْسَلْنَا عَلَيْهِ حَاصِبًا وَمِنْهُمْ مَنْ أَخَذَتْهُ الصَّيْحَةُ وَمِنْهُمْ مَنْ خَسَفْنَا بِهِ الْأَرْضَ وَمِنْهُمْ مَنْ أَغْرَقْنَا وَمَا كَانَ اللَّهُ لِيَظْلِمَهُمْ. Deyir ki, keçmiş ümmətlərdən elələri oldu ki, günahlar etdilər və günahlara görə biz onları yaxaladıq. Bəzilərini, yəni biz şiddətli səslə, qorxuducu səslə yaxaladıq. Və bəzilərini fırtına ilə, və bəzilərini yerə batırdıq, və bəzilərini suda boğduq, bəzilərini suda boğduq. Yəni dənizin altında və yaxud da tsunamilər. Yəni hansı ki günümüzdə də baş verir onlar. Və minhum mən əğraqnə, bəziləri suda boğuldu. Və məkənə Allah liyazlimahum. Lakin bilin ki Allah onlara zülm etməyib. Və ləkin kənu ənfusəhum yazlimin. Lakin onlar öz-özlərinə zülm edənlər. Onlar öz-özlərinə zülm edənlər. Onlara gələn o belalar onların günahlarına görə. Allah korusun. Ənkəbut surəsi 40-cı ayə. Fəl-vacibu alə mükəlləfinə min muslimin və qeyrihim ət-təubətü ilə Allah subhanəhu və istiqamətü fi alə dinihi və l-həzrə min kulli mə nəhə anhu minə şirki və l-məasi. Bugünkü gündə müsəlmanlara və qeyri-müsəlmanlara vacib olan odur ki, şirkdən, küfürdən, böyük günahlardan, yəni Allahın həddlərini aşmaqdan, yəni uzaq dursunlar. Yəni bütün bunlara səbəb budur. Hətta təhsulə ləhumul afiyə və nəcə.
Hətta deyir onlara salamatçılıq və nicat tapmaq hasil olsun dünyada və axirətdə və bütün şərlərdən salamat qalmaqda. Və hətta yədfəullahu anhum kullul bələ. Hətta Allah onlardan bütün bəlaları uzaqlaşdırsın. Və yəmnəhəhum kullə xeyr. Və Allah onlara bütün xeyirləri nəsib eləsin. Bütün xeyirləri nəsib eləsin. Həncə ki, Allah Azze ve Celle buyurur ki, وَلَوْ أَنَّ أَهْلَ الْقُرَى آمَنُوا وَاتَّقَوْا لَفَتَحْنَا عَلَيْهِمْ بَرَكَاتٍ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Deyir ki, əgər məmləkət əhli, hər hansı bir diyarın əhli, ölkənin əhli, şəhərin əhli Allahdan qorxub, yəni salih əməllər etsəydilər, آمَنُوا وَاتَّقَوْا iman gətirib Allahdan qorxsaydılar, ki, yəni Allahın əmrlərini yerinə yetirib, vaciblərini yerinə yetirib, qadağalarından çəkinsəydilər, deyir ki, لَفَتَحْنَا عَلَيْهِمْ بَرَكَاتٍ مِنَ السَّمَاءِ وَالْأَرْضِ Göylərin və yerlərin bərəkət qapılarını üzlərinə açardıq. Göylərin və yerin bərəkət qapılarını üzlərinə açardıq. Və sonra deyir ki, وَلَكِنْ كَذَّبُوا فَأَخَذْنَاهُمْ بِمَا كَانُوا يَكْسِبُونَ Lakin onlar yalan saydılar və onların etdiklərinə görə onları böyük əzablar yaxaladı. Araf surəsi 96-cı ayə. وَقَالَ تَعَالَى فِي أَهْلِ الْكِتَابِ Allah kitab əhli haqqında buyurur. وَلَوْ أَنَّهُمْ أَقَامُوا التَّوْرَاةَ وَالْإِنْجِيلَ وَمَا أُنْزِلَ إِلَيْهِمْ مِنْ رَبِّهِمْ لَأَكَلُوا مِنْ فَوْقِهِمْ وَمِنْ تَحْتِ أَرْجُلِهِمْ Əgər onlar Tövrata, yəni kitab əhli haqqında Allah təala buyurur ki, əgər onlar Tövrata və İncilə əməl etsəydilər və onlara nazil olana, yəni Qurana, yəni əməl etsəydilər, onlar başının üstündən və ayağının altından ruzilər yerdilər. Subhanallah. Və hətta təfsirdə gəlib ki, onların iman gətirib, Allahdan təqvalı olduğu vaxt, deyir, barları o qədər gətirərdi ki, deyir, onlardan bir kişi yeşiyi götürüb, bağın içindən keçəndə, deyir, buradan keçib oradan çıxanda, deyir, yeşik dolu çıxardı, deyir. Yəni, özü tökülərdi yeşiyin içinə. Heç dərməyə ehtiyac yox idi, o qədər çox idi. Yəni, əziyyət də çəkmirdi yeməyə. Özü o qədər Allah çox vermişdi ki, özü tökülüb, deyir, yeşiyin içində olardı, deyir. Elə götürüb gedərdi yəni. O qədər Allah yəni məhsul vermişdi. Yəni onu gördü ki, başının üstündən və ayaqlarının altından onlara yedizdirərdi. Əvə əmin əhlül qura ən yətiyəhum bəsənə bəyətən və hum naimun. Deyir ki, o məmləkət əhli əmindir mi ki, onlara gecə yatan vaxt Allahın əzabı gəlməyəcək. Və həmçinin əvə əmin əhlül qura ən yətiyəhum bəsənə duhan və hum yələbun. Deyir ki, yoxsa onlar əmindirlər mi ki, gündüz vaxt, oynadıqları vaxt, işlədikləri vaxt, duha vaxtı onlara Allahın əzabı gələr. Yəni, onlar əmindirlər mi? Gəlməyəcək. Bax, onlar da, yəni necə qardaş ölkəmiz, müsəlman ölkə, onlar da əmin idilər. Bəlkə də biri yatırdı, biri, nə bilim, durmuşdu. Xoş halına o vaxtı durub süt namazını qılanların. Təbii ki, səhərə yaxın olur. Amma vay halına o vaxtı asiliklərlə məşğul olunların. Axırıncı əməl olardı. Mən mətə alə şeyin bu əsə aleyhim. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, kim bir şeyin üzərində ölərsə, onun üzərində də dirilər qiyamət günü. Ona görə, yəni həqiqətən Allahdan qorxmaq, çəkinmək lazımdır. Və həmçinin əfə əminu məkrallah, Allah Azze ve Celle buyurur ki, yəni əfə əminu məkrallah, Allahın məkrindən, Allahın hiləsindən onlar əmindirlərmi? Fələ yəmən məkrəllah illəl qovmul xasirun. Yalnız ziyana uğrayan qovun Allahın məkrindən, Allahın hiləsindən yəni əmin ola bilər. Heç vaxt Allahın hiləsindən əmin olmamaq lazım. Yəni ki, insan günahlarda davam edir və deyir ki, yəni əlhamdə heç nə olan şey deyil. Və bir gün qəfildən onu bir bəla yaxalayır. Ən pisi də istidracdır. İnsanlar asiliklər üzərində illərlə davam edirlər. Və deyir ki, əlhamdə heç nə yoxdur. Görmürsən, hətta bizdə insanlar var. Deyir ki, filan kəs deyir, yəni ondan pis insan yoxdur, bütün günahları edir, faizə pul verir, nə bilim, bütün günahlardan payı var. Amma deyir, nə namaz qılır, nə ibadət edir, heç nəyə də yoxdur, ona niyə bəla gəlmir? Tələsmək lazım deyil. Yəni, bu dünyada gəlməsə də hətta axirətdə gələcək. Bu bir. İkincisi, sən nə bilirsən onun axırı necə qutaracaq? Az insanlar olmayıb, afiyyətdə yaşayıb, ömrünün axırında şiddətli ağrılar, şiddətli əzablar, şiddətli xəstəliklər onu tutub. Ona görə Allahdan qorxmaq lazım, çəkinmək lazım. Və həmçinin Allah Azə və Cəllə, yəni alimlər buyurur ki, yəni bu vaxtı, zəlzələlər vaxtı, yəni neyin əməlidir insan? Tövbə etməli, Allaha çoxlu tövbə etməli, Allaha sığınmalı,
Allah'tan afiyet istemeli və Allah'ın zikrini və Allah'tan istiğfar. İstiğfar nədir qardaşlar? Bağışlanma diləməyi artırmalıdır. Deməli, tövbə, Allaha sığınmaq. Yəni, afiyet istemek. Allah'tan her gün afiyet istemek lazım. Səhər və akşam Peygamber sallallahu aleyhi ve sellem Allah'tan afiyet istəyər. Deyir ki, Allah'ım senden afiyet istəyirəm. Dinim üçün, dünyam üçün, malım üçün, yani mülküm üçün, yani her şeyim üçün, dünya ve ahiret üçün Allah Resulü sallallahu aleyhi ve sellem afiyet istəyər. Ve hemçinin belə belalardan qurtarmağın yollarından biri de necə ki hədisdə gəlib ki, yani Peygamber sallallahu aleyhi ve sellem kusuf, yani ay tutulması, güneş tutulması, bu da ayetlerden, zelzele ve hemçinin başka daşqınlar, tsunamiler, belə vaxtları Allah Resulü bizə deyib ki, neyin yəsin? Yəni, Allah deyir ki, فَاِذَا رَأَيْتُمْ شَيْءَ مِنْ ذَٰلِكَ Əgər onlardan birini görsəniz, yəni elə ayətlərdən, əlamətlərdən, فَفْزَعُوا اِلَى زِكْرِهِ Allah'ın zikrinə, yəni başlayın, Allah'ı çox, yəni Allah'ı zikr etməyi neyin, artırın. دُعَائِهِ وَاِسْتِغْفَارِهِ Allah'a dua edin, istiğfar edin. Yəni bu hədisi Buxari və Müslim rivayet edir. Və həmçinin müstəhəbdir ki, bax, burası ən önəmli yerlərindən biridir. Və dua, Allah'tan salamatçılıq istəmək, istiğfar etmək, tövbə etmək, həmçinin nə etmək? Müstəhəbdir ki, bu vaxtı, yəni hətta, yəni bəlkə də deyərik ki, vacibdir bu vaxtı. Bu vaxtı vacibdir ki, yəni bunları eləyəsən. Nələri? Fəqirlərə, miskinlərə, yəni nə etmək? Sədəqə vermək. Onlara rəhm eləmək. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bax, diqqətlə gör nə qədər hədis var. İrhamu turhamu. Rəhm edin ki, sizə də rəhm olsun. İmam Əhməd rivayet edir hədisi. Həmçinin rahimun yerhamuhumur rahman. İrhamu men fil ard yerhamukum men fis sema. Rəhm edənlərə Rəhman rəhm edər. Yerdəkilərə rəhm edin ki, göydəki də sizə rəhm etsin. Abi hədisi Abu Davud rivayet edir. Həmçinin Tirmizi rivayet edir. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, men la yerham la yurham. Kim rəhm etməzsə ona da rəhm olunmaz. Və həmçinin bu hədisi Buxari Müslim rivayet edib. Və həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləm Ömər ibn Abdüləziz böyük xəlifə yəni ədalətli xəlifələrdən biri olur. Belə zəlzələlər baş verəndə əmirlərə yazardı. Yəni əyalət başçılarına yazardı ki, yəni ki sədəqələri çoxaldın. Sədəqələri çoxaldın. Çünki hədisdə gəlib ki, innamə tunsaruna bi duafaikum. Siz zəiflərinizə görə yardım olunursunuz. Hətta yaxşı olardı belə vaxtları qunut tutmaq. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm bəla gələndə qunut tutardı. Ona görə yəni kim rəhm eləməsə ona da rəhm olunmaz. Həmçinin afiyətin salamatçılığın səbəblərindən yəni biri də asi insanları itaətə çağırmaqdır. O kəslər ki, asidir. O kəslər ki, Allahın hədlərini pozur, namaz qılmır, ibadət eləmir. Allahın haramlarını, hədlərini aşıb, onları çağırmaq lazımdır. Demək lazım, ey qardaş, ey filan kəs, sənə görə bu insanlara bəla gəlir. Ona görə hədisdə gəlib ki, yəni bizim içimizdə olan səfihlərə görə bizə bəla vermir. Yəni bu vacibdir. Yəni necə ki Allah Azze ve Celle buyurur ki: "Vəl-müminun vəl-müminat ba'dukum ba'duhum awliya'u ba'din yamuruna bil-ma'ruf ve yanhauna anil-munkari ve yuqimuna's-salata ve yutuna'z-zakata ve yuti'una Allah ve rasulahu ulaika seyerhamuhumullah innallaha azizun hakim." İki mümin kişiler ve mümin kadınlar yani onlar birbirlerinin dostlarıdır. Birbirlerine yani hayrı emrederler, pislikten çekindirirler. Namaz kılarlar, zekat verirler. Allah'a itaat ederler ve Resuluna itaat ederler. O kəslər, bax, burası şahid hissəsidir. O kəslər, o kəslərdir ki, bunlar o kəslərdir ki, Allah onlara rəhm edər. Əgər Allah rəhm eləyərsə, onda bəla gəlməz. Və həmçin, Allah Azze ve Celle buyurur ki, اَلَّذِينَ اِنْ مَكَّنَّاهُمْ فِي الْأَرْضِ اَقَامُوا الصَّلَاةَ وَاَتَوُوا الزَّكَاةَ وَأَمَرُوا بِالْمَعْرُوفِ وَنَهَوْا عَنِ الْمُنْكَرِ وَلِلَّهِ عَاقِبَةُ الْأُمُورِ İki, o kəslər ki, biz onları yer üzərində məskən saldırsaq, yəni məskun etsək yer üzərində, onlar namaz qılarlar, zəkat verərlər, xeyri əmr edərlər, pislikdən çəkindirərlər. Deməli, xeyir əmr edib, pisliyi çəkindirməməyə görə nə gələ bilər? Bəla gələ bilər. Ona görə deyir ki, وَلِلَّهِ عَاقِبَةُ الْأُمُورِ İşlərin aqibəti Allaha qalır.
Yani eğer insanlar davet etmese, Allah'ın dinine çağırmasa, neyin ki davet insanlar yoksa özleri yani o yoldan Allah korusun. Öyle olan insanlar var. Yani onları davet etmek lazım. Onları çekindirmek lazım. Ona göre onlara gelen, onların günahlarına göre gelen bela, hatta mümin kulları da tutur. Onlara göre bela gelir, müminler de gelir onun içine. Ona göre Müslümanlar, müminler gerek davet etsin. Allah'ın yoluna. Ve hemçinin Allah Azze ve Celle buyurur ki: وَمَنْ يَتَّقِ اللّٰهَ يَجَعَلْ لَهُ مَخْرَجًا وَيَرْزُقْهُ مِنْ حَيْثُ لَا يَحْتَسِبُ وَمَنْ يَتَوَكَّلْ عَلَى اللّٰهِ فَهُوَ حَسْبُهُ. Bu çetinlikte olan insanlar için dermandır bu ayet. İlacdır bu ayet. Bil ki kim Allah'tan korkarsa Allah onun her bir işinde çıkış yolu açar. Ve deyir onu onun ağlına gelmediği yerden ruzilendirir. Ve hemçin deyir kim Allah'a tevekkül ederse Allah ona kifayetdir. Demek ki kim ki çetinliğe düşür ve çetinlikten çıkış yolu olmur. Demek Allah'a düzgün şekilde korkmur. Asilikler var. Problemler var ona göre. Yani bu problemler ona başına gelir. Ve hemçinin Allah'a tevekkülü yoktur. Allah'a tevekkül etmek lazım. Ve hemçinin Allah Azze ve Celle yani bu arada bu manada olan ayetler yani çoktur. Ve hemçinin Peygamber sallallahu aleyhi ve sellem deyir yani bitiririk dersi Allah'ın izniyle. Ve buyurur ki yani salamatçılığın sebeplerinden biri de kardeşlere yardım etmektir. Salamatçılığın sebeplerinden biri de belaların kalkmağının sebeplerinden biri de kardeşler birbirine kömək yardım etmesidir. İhtiyaç sahibinin ihtiyacının aradan kaldırılmasıdır. Necə ki hadisdə gəlib ki Buxari Müslimin rivayet elədiyi hadisdə mən kana fi hajati axihi kana Allah fi hajatihi. Kim bir qardaşının ehtiyacını ödəmək üçün gedərsə Allah onun ehtiyacını ödəyər. Təsəvvür etsən yəni gücsüz bir insan. La havle ve la kuvvete illa billah. Gücü də qüvvət də Allah'a aiddir. Gedirsən bir qardaşa kömək edirsən, Allah da sənə kömək edir. Gör qardaşa kömək eləmək nə qədər uca bir əməldir. Sən heç hiss eləmirsən. Sən ona yardım edirsən, Allah sənin yüz dəyişimi düz qoş edir. Allah sənin başına gələn bəlaları aradan götürür. Amma sən onu hiss eləmirsən. Amma eləmək lazım. Və həmçinin başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Mən nəfəsə an müminin kurbətən mən kurabid dünya, nəfəsə Allah anhu kurbətən mən kurabid yevməl qiyamə. Kim bir müsəlmandan bir çətinliyi aradan götürərsə, yəni ehtiyacına onun, yəni qarşılayarsa, Allah da onun Qiyamət günü ehtiyaclarından bir ehtiyacı qarşılayar. Qiyamət günü insanın heç bir səbəbləri olmayacaq. Dünyadaykən səbəblər var. Gedirsən səbəblərdən yapışırsan, yəni yardıma kimsə çağırırsan, qiyamət günü yardımda heç kim olmayacaq. Heç kim. İnsan ancaq özü və əməlləri ilə insan baş-başa qalacaq. Allah bizə rəhm eləsin. Və həmçinin Allah Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Mən yəssərə Ala mu'sirin yassarallahu aleyhi fi dunya vel ahire. Subhanallah. Deyir ki kim bir çətinlikdə olana asanlaşdırarsa Allah dünyada və ahirətdə onu asanlaşdırar. Allah haqqı. Dünyada və ahirətdə. Və həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki mən satara muslimen satarahullah fi dunya vel ahire. Kim bir müsəlmanın eybini örtərsə Allah onun dünyada və ahirətdə eybini örtər. Ey eybləri açanlar, eybləri gizlətmək lazım. Eybləri açmaq olmaz. Eybləri insanlara yaymaq olmaz. Əgər kim yayarsa, Allah da onun eybləri olmadığı halda. Eyblər çıxarar, evinin içində olsa belə. Allah da onun eyblərini yayar. Və bu daima baş verir. Deyir ki, Vallahu fi avnil abdi, mə kənəl abdu fi avni axihi. Allah qulun köməyindədir. Nə qədər ki, qul öz qardaşının köməyindədir. Və bu barədə hədislər yəni çoxdur. Allahdan Yəni, müsəlmanlar üçün salamatçılıq istəyirik. Allah Azze ve Celle hər yerdə olan Türkiyədə xüsusən və bizim ölkədə Azərbaycanda olan bütün müsəlmanları qorusun, millətimizi qorusun, cəmaatımızı qorusun. Yəni, və bütün dünyada olan müsəlmanları bəlalardan, zəlzələlərdən, yəni başqa fəlakətlərdən, müharibələrdən, yəni qırğınlardan qorusun Allah Azze ve Celle. Həqiqətən Allah Azze ve Celle çox rəhimlidir. Yəni, həqiqətən Allah Azze ve Celle bir dəfə bəla göndərmir. İnsanlar o qədər ki, asiliklərə davam edir və onları xəbərdar etmək üçün və bəzən belə bəlalar insanlara rəhmət olur. Və çoxları qayıdır, çoxları iman gətirir və Allah Azze ve Celle'dən istəyirəm ki, yəni, bizi islah etsin.
Ve ümmetimizi ıslah etsin ve bizi cennet ehline eylesin. Ve ahiru da'vana enilhamdülillahi rabbil alemin. Subhaneke Allahümme hamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruke ve etûbü ileyk.